Bismillahir-rahmanir-rahim. Bəhsimiz təvhid barəsindədir. Nədir təvhid? Təvhid Allahı tək bilmək, ona şərik qərar verməmək, həm əqidədə, həm də əməldə. Təvhid Allahın təkliyinə şahadat verib, əqidəmizdə bunu qəbul etmək və əməldə bunu göstərmək. Təvhidin tərifindən sonra təvhidin hansı mövzusunda ixtilaf olduğunu və bəzilərinin digər müsəlman qardaşlarını şirkdə və Allahdan başqasına ibadat etməkdə ittiham etdiyini izah etməmişdən qabaq tovhidin növləri və qismləri barəsində danışacağam. Tovhidin növləri və qismləri bizim üçün aydın olandan sonra hansı tovhid barəsində bəziləri Şiələri, hətta Əhlüsünnə qardaşlarımızı şirkdə ittiham etdiyi sizin üçün aydın olacaq. Tovhidin növləri. 1. Zatda tovhid adı belədir. Allahın zatında təvhid dəqiqəmiz olmalıdır. Yəni Allah təkdir, şərki yoxdur. Sadə Qurani-Kərimin İxlas surəsi. Qul huvallahu ehad de Allah təkdir. O Allah təkdir. 2. Yaradılışda təvhid. Yəni xalqiyyətdə də təvhid deyirlər buna. Allahdan başqa müstəqil yaradan yoxdur. De Allah hər şeyin xalıqıdır. Rəd surəsi 16-cı aya. Niyə dediyim müstəqil? Çünki Allahın izni ilə digər yaradanlar da var. Necə ki, bəziləri deyəndə siz imamlar barəsində elə şeylər danışırsınız ki, onlar bəzi şeyləri bazarırlar. Deyirlər ki, müstəqil formada yox. İsa əleyhissalam da yaradandır, xaliqdir, amma Allahın izni ilə. 3. Rububiyyətdə və idarəçilikdə təvhid. Kainatı müstəqil idarə edən, onun maliki və Rəbbi Allahdır. Yunus surəsi 3 səcdə 5. O göydən yerə qədər olan bütün işləri idarə edir. Yaxud da ki, Rəbbül-aləmin kəlməsi ki, Quranda gəlmişdir. Bütün aləmləri idarə edən, tədbir tökən Allahdır. Yenə də dediyim müstəqil niyə? Çünki Allahın izni ilə kainatın bəzi işlərində Allahın icazə verdiyi şəxslər də müəyyən işləri eləyə bilərlər. Necə ki Allah təala özü Qurani-Kərimdə Naziat surəsində bəzi tədbir tökən idarə edən mələklərdən danışır. Fal mudəbbirati əmra. 4. Qanun vericilikdə təvhid. Qanunlar və hüquqlar yalnız Allah tərəfindən müəyyən olunur. Yusuf surəsi 40-cı aya. Höküm ancaq Allahındır. Höküm verən, qanun qoyan yalnız Allahdır. 5. İtaətdə təvhid. Allahdan başqasına itaət etmək boyun əymək olmaz bəli, nə surəsi 5-ci aya. Halbuki onlara yalnız bu əmr edilmişdir ki, öz dinlərində, itaətlərində Allaha ikhlasla və haqqa dönərək ibadat etsinlər, itaət etsinlər. 6. Hakimiyyətdə təvhid. İnsanlar üzərində hakimlik, rəhbərlik yalnız Allah'a məxsusdur. Höküm yalnız Allahındır. İbadətdə təvhiddir. Axırıncı. İbadət yalnız Allah'a məxsusdur ibadat olunmağa layiq olan varlıq yalnız və yalnız Allahdır. Hər gün namazda oxuduğumuz həm surəsinin Fatiha surəsinin 5-ci ayəsi İyyaka na'budu və İyyaka nesta'in. Yalnız sənə ibadat edirik, yalnız səndən kömək diləyirik. Bu tovhidin qismləri idi. Başqa qismlər də var. Mən qısa əsasən üstündə bəhs açacağımız tovhid bəxsləri bunlardır. Və ixtilaflı olan məsələ haqqında qanlar tökülən fatvalar verilən digər müsəlman qardaşlarının şirktə ittiham olunan ibadətdə təvhiddir. İbadətin tərifi nədir? İbadət nəyə deyilir? Bəziləri ibadətin tərifini elə veriblər. Sırf əyilmək, bir yeri öpmək, təbərrükətmək, ziyarət etmək. Bax bütün bu əməllərə şirk adı, ibadət adını qoyaraq şirk hesab eləyiblər. Amma biz ibadətin tərifində izah edəcəyik inşallah ibadətdə, təvhiddə dedikləriniz heç bir ibadətlə ziddiyyət təşkil etmir.